Yaz nə olubdu de görüm. Bildim evdə təksən, nə olubdu? A, bu nə gəzir sizin evdə? Bu kimdir? A, nə iş görürsə, sən ona niyə su vermirsən? O kimdir girib içəri? A, nə başıma nəsə gəlsə, bir 2 dəqiqə deyirəm oradayım. Onu elə mişonla doldurub tullayacam çölə. Qardaş göstər görüm mən onu. Kimdir? Ağzım gəlirəm, oradayam. A, o rahatçılığa bax, heç mən sizin evdə elə rahat uzanmıram. Gəlirəm, oradayım 2 dəqiqə. Gəlirəm də, gəlirəm, gəlirəm. Əslində pis adam oxşamır. Gir otağa, qapını bağla, gəlirəm mən. Görüm o nə girib içəri. Ay, nə çox qəşəng gözlərin var. Nə danışırsan? Gəlirəm, 2 dəqiqə oradayam, narahat olma. Gəlirəm, gəlirəm, narahat olma usta, gəlirəm. Çatıram 5 dəqiqə ora. Qoy onu çıxarım evdən çölə. Onu meşora tullayım çölə belə, sonra sənin ağzına poq qoyacam ki, sən onu niyə salmısan evə? Gəlirəm də, gəlirəm, çatıram, çatıram, narahat olma. Oldu, otaqdasan da yəqin, çatıram. Çıx qapıya. Ay ömrüm, belə zarafat olur, başıma dönərəm sən. Mən də qorxdum elədim. Ayağıma corab da geyməmişəm, şəpdən durub qaçsam ora. Azən ki, açmısan, hı, ağlın atdı indi. Sən ki, xəstə olmuşam, bayaqdan yol gəlirəm, zarafat edir. Belə zarafat olur, başıma dönərəm sən. Allahın dostu sərvişini çıxarmısan ha. Quranın dostu görüşəndə sənin ağzını puk qoyum, sən də bax.